Salam, necəsiz? Sizə indi bir kontrolun selbazını göstərəcəm. Bu kontrolu yarıya bölmüşəm. Gördüyünüz kimi yarıya bölmüşəm, baxın. Yarıya bölmüşəm kontrolu, baxın. Və bunu kərə bölürük. Bunu, bu kontrolu. Hər hansı bir kontrolu yarısını qoyuruq cibimizə. Baxın, cibimizə qoyuruq. Baxdı, gördüyünüz kimi qoyuruq. Əlimdə isə yoxdur. Baxın. Əlimdə isə yox. Və sizə bu kontrolu, cibimə qoyduğum kontrolun yarısını bu kontrolun yanına gətirmək üçün sizə bir servazı göstərəcəm. Birincisi bu bunu sol əlimizə qoyuruq və əlimizi bunu da şişək qoyuruq. Və biz bu kontrolu əlimizlə belə götürəndə təbii ki, iki dənə oluyor.